Bütün bu məsələlər Təhsil Naziri Emin Əmrullayevin Türkiyə səfəri çərçivəsində qardaş ölkənin Milli Təhsil Naziri Mahmud Özərlə görüşündə ətraflı müzakirə edildi. Əsasən mühəndislik, təbiət elmləri və texniki sahələrdə istərdik Azərbaycan universitetləri ilə əməkdaşlıq artsın. Bundan başqa bilirsiniz ki, Türkiyə-Azərbaycan arasında peşə təhsili sahəsində protokollar ötən bu illərin əvvəldə imzalandı. Artıq həmin protokollardan növbəti addım olaraq idarə etmə üzərindəki sənədlərin imzalanması prosesi demək olar ki, yaxın aylarda baş tutacaq ki, bunun da sayının nəticəsində iki peşə məktəbi, Azərbaycanda peşə mərkəzi daha doğrusu Türkiyə ilə bircə idarə olunacaq. Türkiyənin Ali Təhsil Qurumunun rəhbəri Erol Özvarla görüşdə də təhsil sahəsindəki əlaqələrin əhatə dairəsinin genişləndirilməsi məsələləri haqqında fikir mübadiləsi aparıldı. Bildirildi ki, Türkiyədə hazırda 25 minə yaxın azərbaycanlı tələbə təhsilini davam etdirir. Azərbaycanda da türkiyəli tələbələr müxtəlif səviyyələrdə təhsil alırlar. Ancaq əməkdaşlıq bununla məhdudlaşmamalıdır. İlişkilərimizi sadəcə öğrenci ve öğretim elemanı hareketliliğiyle sınırlı kalmasını istemiyoruz. Biz Azerbaycan ile Türkiye arasında bilimsel, teknolojik ve akademik ilişkilerin daha köklü hale getirilmesi konusunda daha fazla adım atalım istiyoruz. İnşallah önümüzdeki yıllarda başta bilimsel araştırmalar olmak üzere pek çok sayıda teknoloji sahasında da birlikte işbirliği yapacağız. Səfər çərçivəsində Bilkənt Universitetində də görüşlər, Ali Təhsil Ocağında fəaliyyət göstərən Kiberparkla tanışlıq oldu. Həm master düzeyində, həm lisans düzeyində öğrenci bursları, Azeri öğrencilerin Bilkənt'te okuması ile ilgili konuları konuştuk. Buna ek olarak tabii Azerbaycan'daki üniversitelerin hem araştırma hem de bu araştırmaları daha sonra ticarileştirme konusunda ne tür işbirlikleri yapabileceğimizi değerlendirdik. Çok yararlı bir görüşme oldu. Yalçın Tahiroğlu, Günel Habilqızı, Azerbaycan Televizyası'nın Türkiye Bürosu, Ankara.